Aklın yolu birdir ne demektir? Bunu bir misalla izah edeceğim. De ki, mən hər hansı bir elm sahəsi haqqında danışanda və yaxud da fikir bildirəndə olur ki, mənə qayıdıb deyirlər ki, neçə yüz il bundan qabaq Məhəmməd Peyğəmbər də eyni şey deyib və yaxud da hədislərdə Həzrəti Əli oxşar şey deyib və yaxud da filan türk mütəxəssis o da eyni şeyi deyirdi və ilaxır və s. Burada məsələ nədir? Əslində, belə deyək də, bütün ağıllı insanların, yəni bütün düşünən insanların gəldiyi nəticə eynidir. Elə bir fərq yoxdur. Lakin metodlar fərqlidir. Yəni insanlar müxtəlif metodlarla həqiqət çata bilirlər. Adicə din məsələsindən bir balaca da misal göstərim. Məsələn, kimsə həqiqəti namaz qılaraq həqiqətə çatır. Kimsə Cəlaləddin Ruminin məktəbini götürür, məsələn, deyək ki, fırlanaraq həqiqətinə çatır. Kimsə yoga ilə məşğul olaraq bu həqiqətə çatır. Kimsə meditasiya edərək həqiqətə çatır. Kimsə fəlsəfi yollardan düşünərək, analiz, sintez edərək məqsədə çatır. Yəni burada əsas məsələ nədir? Əsas məsələ metodların müxtəlifliyi deyil. Əsas məsələ hansı metodun hansı insana uyğun olmasıdır. Ümumi yenə də götürəndə, ümumi birləşdirəndə, ağıllı, dünyada olan bütün ağıllı insanlar əslində nədir? Eyni nəticəyə gəlirlər. Yəni, Həzrət Əlində dediyi doğrudur, Məhəmməd Peyğəmbərində dediyi doğrudur, hədisdə ağıllı imamların da dediyi doğrudur. Yəni, insan əslində özündən şey kəşf eləmir belə baxanda. Hər bir şey bir-birindən qidalanır. Məsələn, deyək ki, Enişteyn kəşf elədi nispilik nəzəriyyəsini. Y bərabərdir MC kvadratı. Kütlə ilə enerji arasında olan əlaqə. Və bunu da o elə belə eləmədi. Təbii ki, o da öz kəşfini Newton mexanikasına əsaslandırdı. Təbii ki, Newtonun birinci, ikinci, üçüncü qanunları var. Yəni, Newton da təbii ki, kimdənsə götürüb, hansısa bir sistemə istinad edib, nəsə bir şey yaradıbdır. Yəni burada belə deyəndə bazı olaraq, kök olaraq, yəni tam orijinal deyək ki, bir ağıl yoxdur ki, yəni bunu kəşf elədim, mən heç nəyə istinad eləmədim, heç nəyə əsaslanmadım. Hər şey bir-birinin oxşarıdır demək olar. Bu qədər.